Məhkəmələrdən heç kəsin xəbərləri yoxdur. Məhbusları işkəncələr verilir. Mənim qardaşıma işkəncələr verilir. Fevralın, dekabrın 26-sında mənim qardaşıma 2022-ci ildə işkəncələrə məruz qalır. Qeyri-qanuni etik sözlər söylənilir. Mənim qardaşımı gecə yatdığı yerdə aparırlar, döyürlər, əllərini qoyquya bağlayırlar. Deyirlər, səni bütün adamlar durdura bilərlər. Hansı öz işindən nəyə istifadə edir? O əllərində də hər şey eləyiblər xaltura. İnsanların, bütün məhbusların çoxu, içində mənim qardaşımın da həyatı təhlükədədir. Qardaşım kimi nə qədər məhbuslar var. Rüşvət xorluq istəyirlər. Hökumət maaş vermir bunlara. Qardaşıma gedən yardımları belə mənimsəyirlər. Mənim qardaşım millətini də sevir, dövlətini də sevir, insanlarını da sevir. Mənim qardaşım nə vaxt işləyibsə, yığdığı pul apar uşaq evlərinə, imkansızlara. Amma mənim anama nə evimizə o gətirməyibdir. Sizin var, Allahınızı şükür eləyin. Mən həmişə qardaşımı doğru yolda, düz yolda görəmişəm. Həmişə də o yolda da addımlayıbdır. Abaza azadlıq istəyirəm, siyasi məhbuslara azadlıq istəyirəm. Qardaşımın həyatı təhlükədədir. Hökumət başçısından kömək istəyirəm. Basa azadlıq istəyirəm. Abasın işinə ciddi baxılmağını istəyirəm. Allah rəhmət eləsin. Ambursmanın qəbulunda da oldunuz. Dünən də mətbuat konferansı getdi. Nə qərar çıxdı? Sizə nə vəd verdilər? Dedilər ki, nəzarətə alarıq, nə bilim, hələ bir nəticə də yoxdur bunlara. Elə oğlum hələ də zəng eləmir, o gün nəsə mən çıxış eləyəndə sonra zəng eləmişsin, səs yazmaları da var, atıb. Elə onun qapalı rejimdə saxlayırlar. Dustaqları onun üstünə qaldırırlar. Sizə görüş verdilər bu yaxınlarda? Yox, yox, yox. Mən oğlumun sağlamlığını istəyirəm. Mənim oğlumun təhlükədədir, həqiqətən təhlükədir. Hüquq orqanlarından, İlham Əliyevdən, Mehriban xanımdan kömək istəyirəm. Bu işlərə son qoysunlar, günahsız tutulanlara azadlıq istəyirəm. Abasa, verilən işgəncələrə son! 7 saylı cəza çəkmə müəssisəsinin rəhbərliyi, qardaşım Abasa verilən işgəncələrə son! Qastara son! Qastara etiraz edirəm! Allah sənin bəlavı versin. Sən oturmuşsan vəzifəndən su istifadə edirsən. Sən bütün məhbusların başına oyun atacaqsan. Sən balonun başına gəlsin. Bəsdirin. Bəsdirin incitdiniz valideynləri. İnsanları qırdınız. Allah bəlavı versin. Stulunda sağ oturmayasan. Lənətə gələsən. Lənətə gələsən. Fikrət Məmmədov məni qabul etsin. Fikrət Məmmədov qabul etsin. Qabula gəlsin. Ehtiyacımı deyirəm. Mənim qardaşım 6 aydır Qarsdan Qarsa gedir. Türmələrdə gizlədilir. Göylür, Abbas Hüseyin. 8-dən 7-dən itmək istəyirlər. Abbas Hüseyin. Bəs deyirdiniz bir saylı cəza çəkmə məsələsiniz? 7-dən, 8-dən 7-yə aparılıb, 7-dən də bilər. Gəlin, rəhmət olunsa yaxınlar. Abbasa azadlıq. Abbasa verilən işgəncələrə son. Abbasa verilən işgəncələrə son. Qaçlara son. Məhbus yeməklərinə son. Mənim qardaşım onsuz da 20 il günahsız yerə yatıb. Mənim qardaşıma verilən işgəncələrə son. Son deyirəm, Allah sənin bəlavı versin. Məhbuslardan haqq yığın, bunun üçün nə deyə bilərsiniz? Görəlim bir şey. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.